Senin tövün sayla əlaqədardım mən neyniyim? Senin tövün sayla əlaqədardım mən neyniyim? Bunlar mənim dediklərimi burada izləyə bilmir. Heç birisi Elşənlə üzbə üz deyə bilmir. Rüfət harda yoxdursa Pərviz də söz deyə bilmir. Samira Oqtayla əlaqədardım mən neyniyim? Samira Oqtayla əlaqədardım mən neyniyim? Mən düzə ki düz deyirəm, amma düz deyə bilmir. İndidən bu meyxanıya qoyub izləyə bilmir. Belə baxanda Elşən internetsiz söz deyə bilmir. Təbün də Wi-Fi ilə əlaqədardım mən neyniyim? Təbün də Wi-Fi ilə əlaqədardım mən neyniyim? Aləmi bir-birinə qatırsan, mən bilirəm dostluğu düşmənmə həmişə satırsan. Eyşana çanqış vaxtı sən görürəm yatırsan. Kayf eləmək yayla əlaqədardım mən neyniyim? Kayf eləmək yayla əlaqədardım mən neyniyim? Hamı gəlibdi məclisə görməsə qardaşanı. Biri-biri ilə bu məclisdə biz olmuşuq həmxana. Məndən olsa Zeynal üçün tək deyərəm meyxana. Burası ki sayla əlaqədardım mən neyniyim? Burası ki sayla əlaqədardım mən neyniyim? Bugünü Zeynal üçün bizə qeyd eləyək şad günə. Necə deyərlər inşallah qəlbinin azad günə. Yıxmısan öz dostlanışımı eyləyirsən ad günə. Sən olduğun aynan əlaqədardır, mən neyliyim? Sən olduğun aynan əlaqədardır, mən neyliyim? Ne olan hövsələ təmkündür çıxıb ortaya. Bu şeytandır, Elşən isə cindir çıxıb ortaya. Bunlar hələ qaqaş indi-indi çıxıb ortaya. Maygülülər maynan əlaqədardır, mən neyliyim? Maygülülər maynan əlaqədardır, mən neyliyim? Sənin təbün çayla əlaqədardır, mən neyliyim? Bu Elşənin mən heç vaxtı olmayacam düşməni. Mən Elşəni sıxmayacam, olmayacam düşməni. Bu qoxmasın burada bugün sıxmayacam Elşəni. Sənin sözün bu canlana baxıbdılar 50 yaşım verimlər. Bu canlana baxıbdılar 50 yaşım verimlər. Bir nə üzüm görübdülər, sonra qaşım verimdülər. Bu Elşənə Türkiyədə bir nə maşım verimlər. Ayəstə daydayla əlaqədardım mən neyliyim? Ayəstə daydayla haram götürsün mənə sən, o da yemeyəcəyəm mən. Haram götürsün mənə sən, o da yemeyəcəyəm mən. Sənin sözündən qaqaşım incimeyəcəyəm mən. Elşən deyir qulun çıxatma, son demeyəcəyəm mən. Bunun işi samurayla əlaqədardım, mən neyliyim? Bunun işi samurayla əlaqədardım. Gözləginə kəbləyini, məkədləri, hacıları, şirinlərə, mən ölüm, qatmə gidən acıları. Həmmişə toya bir gedir Hüseynova bacıları. Sağ dayı, sol tayla əlaqədardım, mən neyliyim? Murat deyir meyxanasın, sanma ki yüksəlmir. Mezzətli meyxanə inan, sanma ki dirsəlmir. Mən burada yuxu tutub, mənim tebim gəlmir. Murat buyun demir heç, çünki tebim gəlmir. Mənə də ki teb... Tev mənə banzayla əlaqədardım, mən neyniyim? Tev mənə banzayla əlaqədardım, mən neyniyim? Meyxanada bunlar harda, Elşən Balxanlı harda? Bunlar aşağıdadır, özün görürsən ki yuxarda. Bunları mən bu gecə hələ udmalıyam xumarda. İşim gücüm çayla əlaqədardım, mən neyniyim? İşim gücüm çayla əlaqədardım, mən neyniyim? Sənin tevin çayla əlaqədardım. Özüm salmışam bəni, bu günləri görürsəm sən də sıxmısam bəni. Ay qaqaşım yuxun gəlir, qınamıram ki mən səni. Bunlar dalayla ilə əlaqədardım, mən neyniyim? Bunlar dalayla ilə əlaqədardım, mən neyniyim? Mənim təbim çayla əlaqədardım, mən neyniyim? Çəkdilər Ekber bu toyda öz bağazın yağladı. Belələrinin ürəklərini ömrü boyu dağladı. Külbaşıva eşən səni balaca Murad bağladı. İşin xosun vayla əlaqədardım, mən neyniyim? İşin xosun vayla əlaqədardım, mən neyniyim? Sən bu gecə söz anlayan söz ilə uydurmadın. Pərviz kimi söz deyəni sənətdə susturmadın. Deyirsən ki, sənə pas verdim, niyə qol vurmadın? Sudiya var, afsayla əlaqədardım, mən neyniyim? Sudiya var, afsayla əlaqədardım, mən neyniyim? Sən kimi meyxanada sən avala söküb gəlmirsən. Gözləri bir burada 5-10 manat etkib gəlmirsən. Maçdağadan bura nə var ki toya getişib gəlmirsən. İşin tramvayla əlaqədardır, mən neyniyim? İşin tramvayla əlaqədardır, mən neyniyim? Sənin təbün çayla əlaqədardır, mən neyniyim? Sənin təbün çayla əlaqədardır, mən neyniyim? Mən deyəndə meyxananı bu toyda vurmaq. Açan rəqiblərimi axı vurub yerə yıxmıram. Ağa Mirzənin tələbəsi onu çox çıxmıram. Bu həcinin tələbəsidir, ona görə mən sıxmıram. Bizim qurultayla əlaqədardım, mən neyniyim? Bizim qurultayla əlaqədardım, mən neyniyim? Sənin təbün çayla
çayla əlaqədar, mənim. Sağ ol, Eşan. Çox sağ ol. Həmişə yerində tutulan qafiyələr doğrudan da ləzzət edir. Bugün hələ şeylə gedir.